Və Murad müəllimi biz dəvət edirik. Sabahınız xeyir olsun, Murad müəllim. Xoş gəlmişsiniz. Buyurun. Salam Murad. Salam bekimizdir. Şad olun sizi hamımızı görməyə. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Buyurun. Düzə, səbəb yaxşı bir səbəb deyil, amma çox təəssüf ki, biz gecəni səhəri belə bir xəbərlə açdıq. Hisslənirik əlbəttə çox hamımız. Çox dəyərli bir, çox doğma bir insan etirdik. Burada əyləşən dostlarımız hamısı, Rüyəngiz xanımı yalnız və mən dinləyirdim Oktay müəllimin dediklərini. Hər bir xatirə ilk növbədə bir təbəssümlə bağlıdır, bir zarafatla bağlıdır, bir sözlə bağlıdır. Sizə deyim ki, Rüyəngiz xanımın həyatı kifayət qədər mürəkkəb idi. Düzdür, indi hamı Rüyəngiz xanımı deyib gülən, səyahət eləyən görür, amma həqiqətən kifayət qədər mürəkkəb idi, uzun illər Vasif müəllim həyat yoldaşı, yataq xəstəsi idi və heç zaman, heç bir vaxt Rüyəngiz xanım bu barədə nə bilim, bir bədbin halda danışmırdı. Əksinə, deyirdi ki, hər şey yaxşı olacaq, inamla baxırdı həyata. Mən düşünürəm ki, bəli, bugün biz böyük bir itki ilə üzləşmişik, amma bu illər ərzində biz çox qazandıq. Mən sevinirəm ki, yadımdadır ki, bu yeni ulduz layihəsi başlayanda Rüyəngiz xanımın demək, namizətini mən irəli sürdüm. Təşkilatçılara, bəli, mən irəli sürdüm. O da necə oldu? Rüyəngiz xanımla təsadüfən ondan öncə bir neçə layihədə biz televiziya çəkilişlərində üzləşdim, görüşdüm. Və çox məhətər qaldım bu insanın bu enerjisinə. Adətən bilirsiniz, böyük bəstəkar, böyük hitlərin, adətən necə olur? Onlar gələr, oturar, oğlum bilirsinizmi? O vaxtlar biz, sizin vaxtınızda, bizim vaxtımız. Amma Rüyəngiz xanım çox deyib gülən, çox tam başqa özünə ironiyası ən yüksək səviyyədə. Bütün bunlarla yanaşı çox böyük bir bilgilərə malik olan bir insandır. Savaddır, həm akademik təhsil, eyni zamanda müasir musiqini bilmək, müasir tendensiyalarını duymaq. Ola bilsin ki, kimisə belə ad-bad tanımırdı, amma müasir bu üslubları bilirdi. Hər halda Rüyəngiz xanımın simasında mən başa düşdüm ki, yaş anlayışı, bu çox nisbi bir şeydir. İnsan özü gərək çalışsın, özü-özünü ruhlandırsın, özü-özünü mütləq şəkildə irəli aparsın. Rüyəngiz xanım çox şey öyrətdi bizə. Mən əminəm ki, məsəl üçün şəxsən mənə, biləyəm ki, dostlar da, çox şey öyrətdi. Bilirsiniz, həyata sevgini öyrətdi. Subton. Bəli. Əsas oydu bu. Mütləq şəkildə, bilirsiniz, hərdən birdən Rüyəngiz xanımın çıxışları çox qətiyyətli idi. Deyirəm, Rüyəngiz xanım, bax, inciyirlər sizdən uşaqlar filan, oradan inciyirlər. Hətta Rüyəngiz xanım bizim gözümüzə belə diqqət cəlb eləməyən insanı da birdən ayrıca ayırırdı, dedi, yox, bax, bu müddət böyük bir ifaçı olacaq. Mən səhv eləməsə elə, səninlə neydi, səninlə bağlıydı, əziz dostum ki, həqiqətən gördü və dedi, yox, dedi, Rüyəngiz xanım, bu insan idmançıdır, bu insan, məsələn, tam səhnə anlayışından, dedi, yox, bu adam çox gözəl musiqiçi olacaq və həyət də onu göstərdi ki, öz fəaliyyətini davam etdirir, indi maşallah çox populyar bir ifaçıdır. Mən çox heyfslənirəm, açıq deyim. Heyfslənirəm ki, müasir, bax, yeni gələn nəsillər bu ünsiyyət körpüsünü itirdik. Ona görə ki, bugünün özündə də mən elə son vaxtlar 8 mart idi, hansısa bir bayramlardı, ad günüydü. Mən mütləq şəkildə özümə borc bilirdim, Rüyəngiz xanımı təbrik edeyim, ona bir ürək sözlərimi deyim. O da mütləq şəkildə böyüklüyü ondaydı ki, bütün bu çox saylı təbriklərə baxmayaraq, mütləq vaxt tapırdı, zəng vurudu və çox maraqlı bir şeydir. Zəng vur deyidi, oğlum, bilirəm ki, başın qarışıqdır, amma vaxtın olanda zəng vur mənə. Dərhal mən mütləq yığırdım ki, Rüyəngiz xan, bax, belə-belə filan peşməkən. Mən çox heyfslənirəm, həqiqətən çox heyfslənirəm. Amma bugün sanki, yenə deyirəm, bu mədəniyyətimiz üçün itkidir filan, amma bəli, burada faciəvi bir şey, şükür, yəni həyat faciəvi onu bizim əlimizdən almadı. Yaş öz sözünü dedi, təcrübə öz sözünü dedi, müəyyən uzun sürən xəstəliklər, o digərlər. Amma eyni zamanda bəlkə də incəsənət xadimi üçün böyük bir, bir tərəfdən də xoşbaxtlıqdır ki, onunla vidalaşan anda, əlbəttə bu kədərlə yanaşı bir təbəssüm də var insanların üzründə ki, o da təbəssüm bir ona sevgi, hörmət və böyük bir dərin hansısa hisslərdən ehtirafdır. Bəli,
Esas odur ki, izi koyub gedə bildi. Elbette. Öz əsərlərində, tələbələrində. Bilirsiniz nəyə xatırlayıram? Sizin yeriniz müsiflər heyətində o qədər rahat idi. Baxmayaraq ki, yaşda böyüydü. O, öz zəhmini göstərə bilərdi. Amma o qədər sadəliyini göstərdi ki, yeriniz də rahat idi. İmkan vermirdi. Yəni, o, əslində, bilirsiniz nətərdi. Murat mənim çox düzgün qeyd elədi. Onun o yaşını... Hərdən biz ondan biz hiss elədik ki, gəldi bir gün dedi ki, de hazırlaşın, yenə kostyumuza titri 70-50 eləyəcəm. Deyirəm, mamaşı, sənə 70 yaşım var. Hə, bənə deyir, mənim 70 yaşım var, birazdan 80 olacaqdır. Siz öz dərdinizi çəkin. Demək, axırıncı dəfə mən danışdıq, səhv eləmişsə, avqust ayında zənginədim, telefonu götürmədi. Səhərsi gün götürdü, zənginədim, ha, özə belə eləyir. Deyirəm, mamaşı, dünən harada, bilir, bax, sənin nəyinə lazım mən harada? Deyirəm, elə belə soruşulur. Deyir, restoranda deyir, yığışmışdıq, mənə ad günü edirdilər. Deyirəm, bən mənə niyə çağırmamışdın? Sənə deyir, neyinirəm? Deyir, orada deyir, gələnlər bilsən nələrdir. Hamısının başında saçı, arıq, şumal oğlu. Mən səni ne edirəm? Yəni, bu qədər bilsin nətərdir. Ona görə də onun haqqında ancaq belə təəssüratlar danışmaq lazımdır. Yəni, Allah rəhmət eləsin. Həm də bir tərəfdən də, bəlkə də belə demək düzgün çıxılır, bəlkə də bir xoşbəxt bir insandır ki, öz övladının yanında dünyasını dəyişdi. Çünki ən çox istədiyi, ən çox canı bildiyi öz qızının yanında. Yəni, bu da bir tale idi. İndi mən dünən danışdıq, mən səhv eləmirəsəm, bir həftə, iki həftə sonra gətirəcəklər, dəfin burada olunacaqdır. Yəni, hamımızın borcudur ki, o dəfində iştirak eləyək və o cümlədən yəni ki, bizim yeni ulduzun gəncləri də. Yəni, hamımız oradayıq. Alqışlar yola salaq. Allah rəhmət eləsin. Və istəyərdik ki, indi hal-hazırda bizim qonaqlarımızdan bir mahnı xahiş eləyək. Və mahnı ilə də, əgər biz sağollaşırıq, Murad müəllim, bizə sizin... Mən sadəcə bir məsələni istəyirəm, toxunum, bir məsələyə qeyd edəyim və hesab edirəm ki, bilirsiniz, xalqımız... Millətimiz, dövlətimiz, vətənimiz həqiqətən izini yadda qalan insanlarla hər zaman fərqlənir və bizim Azərbaycanın ümumiyyətlə incəsənətlə bağlı doğrudan dillər əzbəridir. Mən demirəm, bütün xalqlar incəsənətdə çox milli, amma Azərbaycan xalqının hər bir nümayəndəsi, o da elə Mübariz müəllim, çox hörmətli Mübariz müəllim, Rəngiz xanımın sözləri idi ki, bizdə mütləq şəkildə ifa eləyən insan... Məsəl üçün, mahniyə meyilli olan insan aydındır ki, bu göz qarşısında. Amma nə qədər insanımız var ki, biri şeir yazır, biri yaxşı rəqs eləyir, biri rəsm çəkir. Yəni, elə bir insan yoxdur ki, Azərbaycanda incəsənətlə ümumiyyətlə bağlı olmasın. Mən belə insan tanımıram. Mütləq ya yaxşı dinləyicidir, ən pis halda ən yaxşı dinləyicidir, peşəkar dinləyicidir, mütləq bir rəy bildirə bilər. Burada da bir müsbət bir tərəf var. Ki, xalq, bax, belə incəsənətlə bağlı. Amma digər tərəfdən incəsənət xadimləri üçün çox böyük bir məsuliyyətdir. Ona görə ki, hamı başı çıxır hər şeydə. Burada da fərqlənmək çox çətindir. Rəngiz xanımın o xəsiyyəti, o cəhəti məni həmişə maraqlandırırdı və həmişə mənim üçün göstərici idi. Bir neçə mahnı var idi ki, həqiqətən bəlkə də Rəngiz Qasımova aid olduğunu çox adam bilmirdi ki, məsəl üçün, dostum ilə digər kimi hit mahnılar. Amma Rəngiz xanım o ifaçılardan, o bəstəkarlardan və ya o incəsən adamlardan deyildi ki, yalnız o xatirələrlə yaşasın ki, mən onu yazmışam, bununla da dünya bitdi. Mənim, məsəl üçün, əbədiyyətə bu biletimdir. Yoxdur elə bir şey. O deyirdi ki, o yazılıb o dövr üçün, əla, indi mən yeni bir şey yazmalıyam. Cəhd göstərirdi, işləyirdi üzərində. Burada əlbəttə ki, onun xarici səfərlərə gedib gəlməyi filan çox müsbət bir rol oynadı. Mən hesab edirəm ki, Rəngiz xanımla bugün biz vidalaşırıq, amma Rəngiz Qasımova ruhunu mütləq şəkildə bu müasir incəsənətlə məşğul olmaq istəyən insanlar gərək mütləq qorusunlar, saxlasınlar və bu hissi yaşatsınlar. Beynimizdə vidalaşmırıq. Bəli, biz gərək mütləq başa düşək ki,
yeni dövrün yeni çağırışları var. İndi layihələr, ifalar, sözlər, kliplər. İndi artıq Bəli. Yerli bazara yox, təkcə Azərbaycan tamaşaçı üçün yox, bütün dünyaya ünvanlanmalıdır. Biz rəqabət dözümlü bir incəsənət yaratmalıyıq. Ona görə ki, artıq biz böyük, qalib bir ölkəyik. Diqqət bizə çox böyükdür. Və biz öz, bax, indiki dövrə layiq şəkildə hər bir sahəmizi qurmalıyıq, xüsusilə də incəsənəti. Bəli. Biz təşəkkür eləmək istəyirik. Bugün bizim qonaqlarımız Rəngiz xanımın dostları, tələbələri, yetirmələri idilər. Çox sağ olun ki, vaxt ayırdınız, gəldiniz. Hesab edirəm ki, bizim hər birimizin bir borcudur ki, Rəngiz xanım haqqında öz ürək sözlərimizdən bölüşək. Oktay müəllim, sizin sözünüz varsa, vaxtımız çox azdır, qısa da olsa. Mən hər bir gəncə, hər bir gələcəkdə bəstəkar olmaq iddiasında olan gəncə arzu edirəm ki, Rəngiz Qasımova kimi olasınız. Yəni, Murad mənim demişkən, daim axtarışlarda, daim pozitiv və uşaqla uşaq, böyüklə böyük. Yəni, o iddialar var ya, belə göylənlə uşaq, bunda yox idi. Çox böyük işlər görmüşdü, həqiqətən. Onun teletamaşaları var idi, piyeslər yazmışdı. Yəni, hər bir işdən filmlərə, musiqiləri var idi. Yəni, yetərincə, belə, bizim nətəri, tövfələri var idi. Amma onunla bərabər də mama şahidi. Va belə. Allah rəhmət eləsin. Çox sağ olun ki, vaxt ayırdınız, gəldiniz. Təşəkkür edirik hər birinizə ayrı-ayrılıqda. Biz tamaşaçılarımıza çox sağ olun ki, çox sağ olun ki, bizə baxdınız. Sağ olun, salamat qalın. Biz sizinlə yenidən görüşərik. Sağ olun, salamat qalın.